Ülke ərazisinde 9 may saat 00:00-dan 16 may saat 06:00-a dək ictimai nəqliyyatın fəaliyyəti dayandırılacaq. Ülkə TV-nin məlumatına görə bu barədə Nazirlər Kabinetinin qərarında bildirilib. Qeyd edilib ki, Azərbaycan Respublikasının ərazisində iş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 2021-ci ilin 11 və 12 may iş günləri ilə müvafiq olaraq 8 may və 16 may istirahət günlərinin yerləri dəyişdirilib. Bununla da Ramazan bayramı günləri də daxil olmaqla mayın 9-undan 15-ədək qeyri iş günləri olacaq. İş mayın 16-sından başlayacaq. Azərbaycanda bugün 19 nəfər vaksinasiya olunub. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Qeyd olunub ki, gün ərzində birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 16, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı 3 nəfər təşkil edib. Azərbaycanda bugünə qədər vurulan vaksinlərin ümumi sayı 1.337.380, birinci mərhələ üzrə peyvənd olunanların ümumi sayı 889.232, ikinci mərhələ üzrə vaksinasiya edilənlərin sayı 448.148 nəfər təşkil edir.